Qərb-Azərbaycan icması yaratmışıq. Qoy Qərb-Azərbaycan icması olsun tərəf, üstü olur. Sən tələb elə. Paşinyan nə tərəf tələb edir ki, Dağlıq Qarabağ erməni xalqı hətta 100 mini erməni orada, 80 min, 100 min erməni yaşır, onu xalq elan edir. Dağlıq Qarabağ xalqı müqəddərətə təyin olunmalıdır, Dağlıq Qarabağ xalqı danışıqlarda tərəf kimi iştirak eləməlidir və sən 2 milyon, 3 milyon Qərb Azərbaycanın Ermənistanı köçmüş vətəndaşı niyə tərəf eləmişsən? Niyə tərəf kimi meydana çıxartmışsan? Ki, mənim sənin bu indiki Ermənistandan, ay dünya, qovduğun azərbaycanlılar bir gün bizdə yaşayır, artıq 3 milyona çatıb sayıb. Bunun hüququnu kim müdafiə edəcək? Və biz də birlik olaraq, bizim qarşıya qoyduğumuz əsas qayıdış məsələsi ondan ibarətdir ki, biz əsasən 4 məsələ qoymuşuq. Bir məsələ ondan ibarətdir ki, bizim tarixi yurtlarımız olan Qərbi Azərbaycanda dağıdılmış qəbir sandıqlarımız, mədəniyyət abidələrimiz bərpa olunmalıdır və dünya beynəlxalq nəzarət altına alınmalıdır. Beynəlxalq təşkilatlar onu nəzarətdə saxlamalıdır ki, ermənilər onu dağıtmasınlar. Bu birinci tələbimizdir. İkinci tələbimiz ondan ibarətdir ki, bizim əvəzsiz olaraq ermənilər tərəfindən qəsb edilmiş şəxsən başımız, malımız, mülkümüz, dağımız, yaylağımız, bağımız, bağatımız kompensasiyası ödənilməlidir. Nə üçün ödənilməsin? Milyardlarla hesablanır. Erməni özünün olmayan hüququnu tələb edir. Bakıda evi satıb, məsələn, bizim bilirsiniz, azərbaycanlılara satıb gedirlər. İndi ona kompensasiya tələb edirlər. Azərbaycanlılar. Beynəlxalq məhkəmələrə verirlər. Çox şeyləri, yəni biz bəzən çıxartmırlar, bilmirik, biləsiniz. Hətta gəlib Bakıda artıq mülk davası aparıb, neçə adamları məhkəmə yolundan evlərindən çıxarıb, öz evlərinə öz hüquqlarını bərpa ediblər. Və digər azərbaycanlıya satıblar həmin evi. Tutaq ki, mən çıxardım, ki, mən qanunsuz onun evini zəbt eləmişəm o vaxtı. Məhkəmə yolundan mən çıxardım, yəni mətbuatda gedib bu saytda, bilirsiniz məsələləri. Biz isə susuruq. 30 ildir susuruq. 30 ildir biz tarixi torpaqlarımıza gedə bilmirik. Dünyaya gəldiyimiz atamızın, anamızın, babalarımızın sahib olduğu torpaqlara gedə bilmirik. Əzizlərimizin qəbirləri üstündə bir Quran oxuda bilmirik. Bundan böyük hüquq pozuntusu olmaz. Üçüncü məsələmiz qayıdış məsələsidir. Bizim əsas məsələmiz qarşımızda duran tarixi torpaqlarımıza qayıdışımızı təmin eləməkdir. Necə? Necə ki, Dağlıq Qarabağdakı ermənilərə hansı statusda muxtariyyət veriləcəksə, bizim 88-ci ilə qədər yaşadığımız tarixi ərazilərimizdəki azərbaycanlılar çoxluq təşkil o ərazilərdə muxtar qurum yaradılacaq, həmin statusda, bərabər statusda və ondan sonra biz ora qayıdırmışıq, qayıdışımız təmin olunacaq. Yəni biz körtəbi bir qayıdışın tərəfdarı deyirik ki, gedək oraya ziyan çəkəcəyik. Biz Qərbi Azərbaycan, Azərbaycanın tərkib hissəsiyik. Hamımız ziyan çəkəcəyik. Və ona görə də mən hesab edirəm ki, hər bir azərbaycanlı, hər birimiz bu yolda bir-birimizə dəstək olmalıyıq, bu yolda mübarizə aparmalıyıq, mübariz olmalıyıq və bizim də qarşımızda duran əsas məsələ bundan ibarətdir ki, bunu dünya gündəminə çıxardaq və bu məsələnin həllinə ora bizim tarixi yurtlarımızdır, bütün dünya bilir bunu. Biz tarixi yurtlarımızdan imtina etmək fikrimiz yoxdur, imtina etməmişik. Biz tarixi yurtlarımız uğrunda mübarizə aparırıq, tarixi yurtlarımıza sahib olmaq uğrunda mübarizə aparırıq və inşallah da mən bunu tam əminliklə deyirəm. Bəzən insanlar buna çox ironi ilə yanaşırlar. Nə qayıdış, hara qayıdış? Mən sizə tam əminliklə bugün deyirəm bunu. Ən uzaq, 3 il çəkəcək ki, 3 il çəkəcək ki, mən bunu bəlkə də 1 il çəkdim. Bəlkə də 2 il çəkdim. Ən uzaq 3 il çəkəcək ki, biz sərbəst şəkildə öz yurtlarımıza gedə biləcəyik. Hələ yaşamağa deyirəm. Açılacaq sərbəstə, giriş, gəliş. Gedəcəksən ki, kəndin boşdur, görürsən biri burada dəyəcək ki, boş dairəsini götürüb gedəcək, görəcək dəmirlər obüsü gedəcək, həmşə bir ortaqda. 3 il, uzağı 3 ildən sonra bu məsələyi siz görəcəksiniz. Amma biz istəyirik ki, o cür olmasın, biz istəyirik ki, mən dedim ki, o qayıdışımız köklü olsun, əbədi olsun, orada bir daha bizi qovalayan bilməsinlər, həm Ermənistanda ayrı bir dövlət quruludur, biz onu silif yox da eləyə bilməliyik, bunu da qəbul eləməliyik, amma ən azından çoxluq olaraq biz o parlamentdə də təmsil olunmalıyıq, onun hökumətində də təmsil olunmalıyıq, o təmsilçiliyi biz mübarizə yolundan qazana bilərik.
Ona görə mübarizliyə çağırıram hər birinizi. Gün o gün olsun ki, sizlərlə yurtlarımızda görüşək, Qarabağda görüşək, hansı ki orada siz bir çoxunuz öz sağlamlığınızı borçlusunuz. Orada 10 minlərlə şəhidimiz var. Mənim arzum odur ki, o şəhidlərimiz qanı yerdə qalmasın. O yurtlarımızı biz millət olaraq, silaha sarılaraq, bir olaraq, hökumətlə bir olaraq, dövlətimizlə bir olaraq, qeyrətli xarici dövlətlərlə bir olaraq tərəfdarlarımızla o yurtlarımızı geri qaytaraq, yurtlarımıza sahib çıxaq, gedək yurtlarımızda yaşayaq. Hər birisi o günlərə təşəkkür edirəm, diqqətinizə. Çox sağ Əzizə hürməti toplantı işçiləri, əvvəla 17-ci gün bizim Gəncə şəhərində Qəbəl Bacına xaric birliyimizin görüş məsidirik, demək olar ki, bak, Rizvan müəllimizə təşəkkür edirəm ki, bizi xatırlamışsınız, gəlmişsiniz, Rizvan bəy çox sağ olun. Bizim regional bölmənin rəhbəri burada Xurama xanım iştirak edir, bizim Gəncə şəhər təşkilatının rəhbəri Razim müəllim sizi hər birinizi təşəkkür edirəm ki, vətən üçün, qarınız üçün, vətənizə qayıdış üçün canlı edirsiniz. Sizdən bizim bu toplantıdan başqa burada mənim döyüş yoldaşlarım iştirak edir, Qarabağ döyüşçülər. Yəni, vətən həsrətindən, vətənlərinin müdafəsində öz canlarından keçmiş şəxslər var. Allah şəhidlərinizə rəhmət eləsin, buradakı qarşılarınızə can sağlığı versin. Amma mən bir məsələ demək istəyirəm ki, burada sizin harada olur olaq, dünya bizim üstümüzə gəlir, öyük Türk dünyasının üstünə gəlir. Ancaq biz haqq və ədalətimizi heç kəsə verəsi deyilik. Mən hər birinizə onu arz edirəm ki, siz daxildə, siz xaricdə öz haqqımızı tələb etmək qüdrətində ola bilərik. Nə qədər ki, öz haqqımızı biz tələb edə bilmirik, onda bizim üstümüzə həm gələcək, düşmən də bizi məhv edə biləcək, başqası da hər bir kəs. Amma bizim özümüzün bir qürurumuz, bir mənliyimiz olmalıdır. Bizim kimlər tərəfindən sıxılırıq, nə edirik, niyə edirik, məsələlərinin suallarına cavab verməyə bacarmalıyıq. Bunu heç vaxt unutmayaq. Əgər biz özümüzə qayıdış ondan ibarətdir, vətənə qayıdış ondan ibarətdir, insan gərək özünə qayıdışı bacarmalıdır. Öz haqqını görməlidir ki, ümumi haqqlarımızı da tələb edəməyə bacara bilək. Mən tək bu yox, indi dünyada baş verib biz öz torpaqlarımızdan işğal olunub, zorla qovulmuşuq. Amma bizim böyük haqsızlıqlar da olubdur. Bizim öz qaçqın statuslarımız əlimizdən alınıb. Qayrış birliyimizin, indi İzvan müəllim bəzi məsələlər toxunmadı, amma mən onu toxunmaq istəyirəm ki, biz öz haqlarımızı bizim əlimizdən kim alırsa onlardan haqqımızı tələb edirik. Başqa heç nəsəm deyil. Biz qaçqınız, biz öz vətənimizə, öz yurdumuzun vətəndaşlarıyıq. Bax, bu tələbdə qoyur ki, bizim statuslarımız özümüzə qaytarılsın. Ki, beynəlxalq qurumlar qarşısında biz onunla hərəkət edə bilək. BMT-nin, BMT-də Birləşmiş Millətlər Təşkilatında komissarlıq var, məmməzlər, biləsiniz. O komissarlıqda insan hüquqları müdafiə komitələridir, var. Orada tələb edirlər ki, sənin haqqını tələb edirsən, dünyadan haqqını tələb edəndə deyir ki, göstər, subut elə, nəyinlə? Sən kimsən? Ermənilərin deyir, orada hər bir dövlət üçün ayrıcana bir işqaf var. Ermənilərin doluqdur deyir, orada patqalar, yazılmalar doludur. Amma Azərbaycanlılardan soruşanda orada yoxdur, niyə? Bizim özümüzün haqqımızı tələb edəcəyin yoxdur dövlət səviyyəsində. Bax, bərbaşlığımızın biri də bundan ibarətdir. Danmaq olmaz bunu. Dövlət tərəfindən bizim haqlarımız tələb olunmalıydı. Bizim hüquqlarımız əlimizdən alınmalı deyil idi. Əksinə, bizim statusumuz özümüzdə qalmalıydı. Bax, bu məsələlərlə bağlı da bizim yanıqlı yerimiz var. Amma yurtlarımızı heç unutmamışıq, unutula bilməyəcəyik. Hamıza təşəkkür edirəm bugün burada iştirak elədiyinizə görə də. Çox sağ olun. Bir gün, o günü arz edirəm ki, vətənə qaydarın. Toplantıyı sizi arz edirəm, Göyçək gölünün qırağında sizi beləcə toplayayım. Sizə bir gözəl, saz havasında qonaqlıq verirəm. Sağ olun. Sağ olun. Sağ olun. Demək, insanlar vətən həsrətlə döyünəndə daha mehriban, daha şirin olurlar. Yəni, bu günləri Əli bəy də bizim
idarə heyətinin, Gəlbaz məndə qadiş bildiyinin idarə heyətinin üzvüdür. Yəni, vətən uğrunda döyüşmüş, vətən uğrunda öz canını belə vermiş bir şəxsdir. Mən istərdim ki, Əl bəy də bilir, öz sözünü desin. Əl, buyurun. Təşəkkür edirəm lazımlarım. Hamınıza təşəkkür edirəm bura yığışdığınıza görə. Öləşlər, biz günləri bura yığışmışıq ki, torpaqlarımızı qayıtmaq üçün, bütün Azərbaycan uğrunda mübarizə aparmaq üçün. Bu mənim həmişə arzularım olub ki, bu mübarizəni mən elə uşaqlıqdan bu yolunda olsayam. Son damla qanıma kimlə mən bu yolda mübarizə aparayam. Mən arzum odur ki, bütün Azərbaycan qurulsun. Tək İrəvan yox, Borçalı, Təbriz, Dərbənd, Qarabağımız bir arada olsun. Və mənim yeganə arzum budur. Hamınıza da istəyərəm ki, bu yolda, yəni bu yolu gedən insanlara dəstək verəsiniz. Hamınıza uğurlu olsun. Sağ olun. Allah bizim yolumuzu açıq eləsin. Bir-birimizə dəstək olaq, bir olaq. Hər yerdə bu təbliğatı aparaq, çəkinmədən biz nədən çəkinəyik ki? Əgər biz torpaqlarımız uğrundan bariz apadı çəkinəyiksə, kəsim anafirlərimizi birinci qırağa qoymalıyıq və torpaqlarımız uğrundan bariz aparmalıyıq ki, bizdən sonra gələn nəsil, mən birləri nətər babalarıma deyirəm ki, bunlar nətər insanlar idi ki, torpaqları verdilər ona buna. Biz qəbrə gedəndə and olsun Allah bizim nəvələrimiz də deyirlər. Heç bəsində heç düyünlər nətər biz gedib Qərb Azərbaycanda, Qarabağda və yaxud da Borçalda, Dərbətdə, nə bilim, müəyyən yerlərdə biz babalarımızın qəbirləri necə ziyarət eləyə bilmiriksə, əgər biz belə bir-birimizlə bir araya gələ bilmiriksə, biz bu mübarizəni apara bilməyiksə, bizi də bəlkə gəlin bir arada olalım. Gəlin bu mübarizəni təmiz ürəklə, təmiz qəlblə bu mübarizəni aparaq. Əgər qəlbimizdə şeytanlıq olacaqsa, biz bu yolu düzgün gedə bilməyəcəyik. Sağ olun, sağ olun. Təşəkkür edirəm. Mən, demək, biz Qərb Azərbaycanlılar birlik olaraq, yəni biz həmişə, mən gördüyüm sifətlərlə bərabər, bu insanlarla bərabər toplantılarda, iştiraklarda, yəni bizə həmişə arxa kimi, bizə dayaq kimi danamışı, bizə həmişə kömək edirlər. Yəni bu birlik üçün, xalq birliyi üçün, torpaqlar birliyi üçün. Bunlardan bir də ziyanımız olan Arzu müəllimdir. Yəni Arzu müəllim bizim bütün görüşlərimizdə həmişə ön sıralarda olub və bizi dəstəkləyən və bütün Azərbaycan üçün çarpışan, vuruşan əsas ziyanımızdır. Mən istəyərdim, siz də söz deyəsiniz. Mən deməli Ağrar Universitetdə çalışıram 1992-ci ildən. 2000-ci ildən Qarab Azadlıq Təşkilatı Gəncə Şəhər Şöbəsini sədriyəm. Yəni o vaxtdan fəaliyyət göstərir Qarab Azadlıq Təşkilatı. Və mən deyərdim ki, bu illər ərzində, yəni 2000-ci ildən bu yəkən, bu 20 il ərzində torpaqlarımızın azad olunması, işğal olmuş torpaqların barədə tədqiqat işləri, işlərin ən deməli, ağır yükünü bizim Qarab Azadlıq Təşkilatı daşımışdır. Digər təşkilatlar da olubdur. Məsələn, Əlilər Cəmiyyətləri, digər ziyalılar, digər başqa partiyalarda da. Ancaq belə tərəcəyə qoysaq, Qarab Azadlıq Təşkilatının gördüyü işlər daha çoxdur. Yəni, mən onu demək istəyirəm ki, bugün biz ona görə işğal alıb, torpaqlarımız işğal alıb ki, ona görə biz deməli, tarixi torpaqlarımızı itirmişik ki, bugünkü günə kimi eyni məqsədlə çalışan təşkilatlar deməli, bir nöqtəyə vurmuyorlar. Yəni, hər hansı bir, inanın ki, deməli, biz 2018-ci ilin avqust ayında bu torpaqlarımızın işğaldan azad olunmasını tezləşdirmək üçün Qarabağ Komitəsi yaradıldı Bakıda. Legionlarda birinci Gəncədə, yəni mənim təşəbbüsümlə yarandı. Və bu il yarında biz fəaliyyət göstəririk. Və bu həm Bakıda, həm də burada bu Qarabağ Komitəsini dağıtmağa çox güclü təşəbbüslər oldu. Və
Ancaq buna nail ola bilmədilər. Yəni bugün biz fəaliyyət göstərdik və burada bundan əvvəlki yəni çox çətinliklə burada yəni yer aldıq, fəaliyyət göstərdik və məqsəd də odur ki, bu işğal altında olan torpaqların azad olunması tezləşdirilsin. Yəni o əsasnamə əsasında bizim Mahir Bədən komitənin üzvüdür. Deməli digər bizim döyüşçü yoldaşlarımız da var. Ancaq bu işdə də deməli hər hansı bir tədbir keçəndə bizə maliyyəçiliklər törədir. Yəni mən bir qədər Zivan müəllim dedi, bizim deməli bu cəmiyyətin məramı, məqsədi barədə bir qədər deməli bu tarixi ekskursiya eləsək, bizim torpaqlarımızın işğalı 1804-cü ildən başlayıb. Yəni Rusiya imperiyasının Azərbaycanı işğal edilməsindən. Savad xanın deməli həmin gün şəhid olmasını. Biz o tədbiri son 10 ildə Gəncədə keçirilmirdi, yaddan çıxmışdı. Yəni yenə də bizim Qarabağ Azadlıq Təşkilatının, Qarabağ Komitəsinin təşəbbüsü ilə biz Zivə hökumətdən müraciət elədik. Çox çətinliklə ayın 3-cü günü keçirdik. İcra hökuməti də yəni qatılmalı idi o tədbirə. Bunlar ayın 4-ündə keçirdilər. Yəni demək istəyirəm ki, bizim tarixi qəhrəmanlarımızın, bizim işğal günlərimizin, şəhidlərimizin məzarını ziyarət eləməklə maneçilik göstərilir. Ona görə yəni bugünkü gün torpaqlarımız işğal altındadır. Ondan sonra bilirsiniz, yəni 1823-28-ci illərdə diqqətinizi saxlayın. Ermənilər bilirsinizmi, təkcə müharibə yolundan ərazi alınmır. Ermənilər çox məkirli və planlı şəkildə işləyirlər. Bilirsiniz ki, dünyada bugün su qıtlığı var. Xüsusən Azərbaycanda Azərbaycan çox böyük su qıtlığı yaşayır. Baxın, ermənilər hansı ərazi tuturlar? Bilirsiniz ki, suyun mənbəyi həmişə dağda olur. Aran yerində suyun mənbəyi olmur ki. Külün də mənbəyi dağdadır. Arazın da mənbəyi dağdadır. Ən çox özü məqsəd deyirlər, ha, bunu biləsiniz. Heç də bunu deyək ki, elə belə Kortəbiyi getdik, nə bilim, dağ ərazisini tutduq, oradan Qərb Azərbaycanı ələ keçirdik. Tamam et. Buradan gəldik, Dağlı Qarabağ ələ keçirdik, buradan Laçın ələ keçirdik. Bu çox böyük bir planın tərkib hissəsidir. Zaman gələcək, çox yaxın vaxtda, əgər biz Dağlı Qarabağı geri ala bilməsək ermənilərdən, Azərbaycanda çox böyük su qıtlığı yaşanacaq. Azərbaycanda şoranlıq əmələ gələcək, məhsullarlıq aşağı düşəcək. İnsanlar çoxu həmin o çətin şəraitə görə bundan köçəcəklər. Və onlar da yavaş-yavaş köçdükcə özlərini yerləşdirəcəklər. Bax, bu planları var onların. Bax, müəllim yada saldı məsələni. Təşəkkür edirəm. Bunu hamınız yadınızda salın. Ya biz, elə belə bizim aydınlar, baş bilənlər, ziyalılar demirdilər ki, o vətənpərvər ziyalılar var idi, ha, işte 8-91-ci də var. Ki biz Qarabağ Azərbaycanın tacıdır, Qarabağsız Azərbaycan yoxdur, Qarabağsız Azərbaycan məhvə məhkumdur. Bunu nəzərdə tutur, deyirdilər. Bunu erməni də bilir, erməni havadarları da bilir ki, əgər biz o işğal altında olan Qarabağ qarşı torpaqlarımız ən azından ilk mərhələdə geri ala bilməsək, həmin plan işləyəcək, Azərbaycanda çox böyük su qıtlığı olacaq, erməni bunun, bilirsiniz o 80 son bar var, oradan o ərazilərdə kəsir dəqiqədə bir qarşısını alır və yaxud Kür çayına çox kirli məhsullar buraxır, hansı ki biz ondan istifadə etməyə məcburiyyətindəyik, torpağımızı da ondan becərik və bu da bizim həm bədənimizə, həm sağlamlığımıza çox böyük ziyan verir. Həm də ki, bax o gələcək o planın bir tərkib hissəsidir ki, o çay da kirləndikcə, içilməz bir vəziyyətə düşdükcə də həmin plan da işləyəcək. Və bunu da istəyirəm, həmişə diqqətinizə sağlayasınız ki, biz nə olur olsun, gələcəyimizi təmin eləmək üçün Dağlıq Qarabağı, işğal altında olan rayonlarımızı azad eləməliyik və ona sahib olmalıyıq. Və bunu da bilər, sizə təşəkkür edirəm. Biz eləməliyik. Xalq eləməliyik. Azərbaycan xalqı. Və dövlət eləməz. Çox sağ olun. Yəni, bugünkü üçünə görə, yəni, Qarabağ əllər cəmiyyətinə və Qarabağ təşkilatına və Qarabağ Azərbaycanlar qayıtış birincilərinə. Onunca sağ olun deyirəm ki, günlər toplanıb, nəyəsə, biraz öz fikrimizi içərimizdə olan nəyəsə, xatırlığa bilirsə, bunu özdə bir şeydir.
Yəni mən sizlərə minnətdaram ki, bu şərait yaratdınız bu qazada bu otaqda. Qarabağlılar cəmiyyətinə, Qarabağ Azadlıq Təşkilatına, müəllim sizlərə yəni minnətdaram ki, bu günləri bizi qonaq kimi yox, evyəs kimi qəbul etdiniz. Çox sağ olun, Zülon müəllim. Yəni Gəncə və Gəncəlilər həmişə biz də bir yerdir. Yəni biz harada olsaq, Qarabağlılar cəmiyyətlər, Qarabağ Azadlıq Təşkilatlar və ümumi təşkilatlar da həmçə Qərbə Azərbaycanlılar qadiş birliyi ətrafında birləşir və bütün Azərbaycan torbaqlarında mübarizəyə hazır olur. Çox sağ olun, minnətdaram. Təşəkkür edirəm. Sağ olun, əzəşə gəldiniz. Çox sağ olun, minnətdaram. Rüzvan bəy, bugün Qarabağ Azərbaycana qayıdış İctimai Birliyinin toplantısı keçirildi. Ümumiyyətlə, bu toplantı ilə bağlı qısa olaraq təfsilatlarını bizimlə bölüşməyə xahiş edirik. Təşəkkür edirəm. Minnətdaram, Türkiyə televiziyasından gəldi toplantının işıqlarında. Çox sağ olun. Minnətdaram. Bugün əsas məqsədimiz odur ki, Gəncədə bir görüş keçirək. Bizim biri məqsəd vəzifəsini həm biri üzvlərinə, həm digər qonaqlara izah edək ki, biz nə istəyirik. Bu istiqamətdə də özünüz də gördünüz ki, həm Qarabağ Əlilər Cəmiyyətinin nümayəndələri var idi, Qarabağ qaziləri var idi, həm də Qarabağ Azad Təşkilatının nümayəndələri var idi. Və biz də burada əsas məqsədimiz o idi ki, bizim itirilmiş tarixi Qərbi Azərbaycan yurtlarımızın uğrunda necə mübarizə apardığımızı da çatdıraq, vətəndaşlara da bildirək ki, biz nə iş görmək istəyirik, nə iş görmək planlaşdırırıq və yurtlarımıza da necə sahib olmağı planlaşdırırıq. Ona görə də biz bu tədbiri keçirdik və hər birinə də təşəkkür edirəm ki, gəldilər, iştirak elədilər, sizə də minnətdarımı bildirirəm. Çox sağ olun, bəy. Qısa müsahibə üçün. Siz sağ olun.